maddi yardım demiş yani yardıma düştü. Bir çok tanesi hesabat vermeli. Hesabatı verdim sonra istediği materyal takdimatına. Dostlar bilirsiniz ki yanvar ayının 9'unda Elon Musk'tan olan azatlığa çıkandan sonra biz Elon Bey'in ilkin o özüne gelene kadar lazım olan maddi yardımı boynumuza götürmüşük. Elimize gelen eləməli. Çünkü Elon Musk'tan olan bize göre hepsi oldu. Halka göre hepsi oldu. Bizim de vəzifemiz onu bu problemlerden xilas eləməkdir. 11 fevralda Elon Musk'tan olan adını olan kartda bir qəpik olsun pul yok idi. Yani müəyyən tədbirlərə xərclənən pullar 12 fevraldan başlayaraq bir nəfər 1 manat, bir nəfər 5 manat, bir nəfər 10 manat, bir nəfər 20 manat, bir nəfər 50 qəpik, bir nəfər 1 manat, 4 nəfər hərəsi 2 manat, 3 nəfər hərəsi 3 manat, 2 nəfər hərəsi 5 manat, 1 nəfər 6 manat, 2 nəfər hərəsi 10 manat, 1 nəfər 15 manat, 2 nəfər hərəsi 20 manat, 145 manat yardım olmuşdu. 13 fevralda 4 nəfər 1 manat, 1 nəfər 4 nəfər hərəsi 1 manat, 1 nəfər 3 manat, 7 nəfər hərəsi 5 manat, 5 nəfər hərəsi 10 manat, 1 nəfər 21 manat, 36 manat, 65 qəpik, 1 nəfər 1 manat, 1 nəfər 4 manat, 33 qəpik, 4 nəfər hərəsi 5 manat, 1 nəfər 10 manat ödəməklə 164 manat yardım eləmişdilər. Qalıq ayın 13-də 412 manat idi. Onun 150 manatını biz Azərfirdimin ehtiyacları üçün istifadə elədik. 14 fevralda 2 nəfər hərəsi 1 manat, 4 nəfər hərəsi 2 manat, 1 nəfər 3 manat, 3 nəfər hərəsi 5 manat, 4 nəfər hərəsi 10 manat, 1 nəfər 50 manat, 1 nəfər 5 manat, 123 manat yardım oldu. Dostlar, bəzən mən görürəm yazırlar, mənə deyirlər ki, yaşı nəyinizə lazımdır, bir-bir oxuyuş bulaq, ümumi məbləği deyin, yox. Bəzi adamlar ola bilsin ki, yoxlamalıdır, ki, onların elədiyi yardımları biz buradan səsləndiririk, yoxsa yoxsa önəmlidir. İnsanların özü üçün önəmlidir. Ona görə bəzi o 50 qəpik, 1 manat, nə bilim, elə pullar keçirirlər. Onların çoxu inanmır ki, bu pullar satır ünvanına, ya hesabata daxil olur, yoxsa yox. Ona görə də icazə verin, mən bunun hamısını səsləndiririm, diqqətlə, biraz səbirli olun. 14 fevralda bizim 380 manat pulumuz var idi. 15 fevralda 1 nəfər 1 manat, 1 nəfər 2 manat, 4 nəfər hərəsi 5 manat, 3 nəfər hərəsi 10 manat, 1 nəfər 11 manat yardım eləməklə 64 manat yardım elədi və həmin gün 15-də yəni 449 manat pulumuz oldu. Biz əlində milyardlar olan rejimə qarşı bu 449 manatdan vuruşacaq. Mən bunu ona görə buradan həm də səsləndirirəm ki, əsən vətənlər, hər biriniz dərk eləyəsiniz, başa düşəsiniz ki, bu işdə iştirak eləmədən maddi baxımdan heç bir ilərləşimiz ola bilməz, özümüzü anlatmayaq. Mən burada danışaram 20 il, 30 il, 50 ölüb gedərəm, amma vəziyyət dəyişməz. Vəziyyəti dəyişdirmək üçün mütləq maddi dəstək lazımdır ki, biz vəziyyətin dəyişilməsi üçün zəruri olan başqa işləri təşkil edə bilək, ətrafımızı genişləndirək, Azərbaycanda özəklərimizi yaradaq, adamları maliyyələşdirək, əmək haqqın ki, adamlar başlarını salabaşa o işlərini görsünlər. 16 fevralda 1 nəfər 1 manat, 1 nəfər 3 manat, 3 nəfər hərəsi 5 manat, 2 nəfər hərəsi 10 manat, 1 nəfər 11 manat, 1 nəfər 12 manat, 1 nəfər 20 manat, 1 nəfər 100 manat, 1 nəfər 5 manat, 1 nəfər də 10 manat ödəməklə 197 manat yardım etdilər. 17 fevralda 3 nəfər hərəsi 5 manat, 1 nəfər 18 manat, 32 manat yardım oldu, 33 manat. Qalıq 679 manat idi həmin gün 17-sinə. 18 fevralda 3 nəfər hərəsi 5 manat, 1 nəfər 10 manat, 25 manat yardım oldu. 19 fevralda 1 nəfər 2 manat, 3 nəfər hərəsi 5 manat, 17 manat yardım oldu. Yığılan puldan bizə 300 manat valid ananın, deməli bilirsiniz ki, Azərfirdim ailəsi olaraq biz üzərimizə götürmüşük valid ananın bu problemlərini həll eləyək. Çox təəssüf ki, biz valide xanımın bu ay dərman pulunu tam ödəyə bilmədik. Uşağının özünün müalicə haqlarını ödəyə bilmədik. Hesabımızda 421 manat pul var dostlar. Elon Musk'ın oğlunun adını olan kart, yəni 104 min Azərbaycanlı, deyək ki, biz Azərfirdim ailəsi özü yaşayan Azərbaycanda 104 min adamın topladığı pul cəmisi indi 421 manatdır.
Siz hep işlersiniz. Bu pulla bir iş görmek olar mı? Bu işi genişlendirmek olar mı? Lütfen kardeşler. Yardım edin. Yardım edin. Vereceğiniz her bir bana özünüzün ve ballarınızın geleceğini koyduğunuz investisyadı. Tabii ki Azerbaycan'da iş adamları, imkanlı adamlar hakimiyyatı süfrəsinin qırağında yalmanırlar deyə onlardan siz kömək gözləməyin dostlar. Heç bir şey olmayacaqdır. Yalnız kasıb Azerbaycanlı öz-özünə günahlama aldı. Və gələcəkdə də Azerbaycanlı elə vəziyyət qurulmalıdır ki, bu namuslu adamlar pul qazana bilsinlər. İndiki iş adamları kimi ləyəqətsiz həyat keçirməsinlər. Qazansınlar, xalqın xidmətinə qoysunlar. Məktəb kisinlər, baxsa kisinlər, yetimə yesir əl tutsunlar. Aydındır mı? Azərbaycanda bu gündə bu şeylərə imkan yoxdur. Bu olmayacaqdır. Necə ki, eləməliyə hakimiyyətdədir. İcazə verin, mən Rüfət bəy də qoşulubdur. Görək, Rusiyadakı qardaşlarımız bu kampaniyada necə iştirak edirlər. Və xoş gördük sizi. Salam Qurban bəy, salam əziz Azər Film ailəmiz, salam deyirəm, sizə uğurlar. Və fürsətini istifadə edərək mən də istədim daha geç çıxmayayım, fürsət maliyyə məsələsini başlasın, mən dedim, maddi məsələsini başlasın, mən dedim, deməli, davam edin. Deməli, dostlar, ayın 15-i məndən xahiş elədilər, dəqiqləşdirim, Rafael A, 1000 rubl adlandırmışdım, əslində onu inşallah A göndərib və mən bunu dəqiqləşdirəm. İnşallah A, deməli, 20.45-də ayın 15-i 1000 rubl. İndi gəlirik saat 21.47. Təkrarlayan məyibi yoxdur. Zaman Rüstəm 1000 rubl, üzr istəyirəm. Elmar Ya 1000 rubl. Aydın Ş 100 rubl. Vaqif B 300 rubl. Mübariz M 1000 rubl. Rəşad F 1000 rubl. Və 84.521 rubli mən ayın 16-sı göndərdim. Təşəkkürlər, sağ olun. Deməli, 9.42-də Qamlet A 500 rubl, Pomuş Validə xanımı, təşəkkürlər. İbrahim T 500 rubl, Vasif A 2000 rubl, Rafael A 1000 rubl, Ruski standartdan, bankdan 500 rubl gəlib, adsızdır təəssüf ki, ona baxmayaraq təşəkkürlər bildirirəm, çox sağ olun. İbrahim bəy 21.000 rubl. Təşəkkürlər. İbrahim bəy birisi də ən çox bu prosesdə ən çox pul qoyan odur. Sağ olsun. Mənim qartıma gəlir. Deməli 506.000 Məlikov M Asad Qurban bəy Rastov. Nə yazıb onu da oxudum. Məlikov Müzəffər Asad Qurban bəy Rastov. Rastov şəhərindəndir 506 rubl. Təşəkkürlər. Elvin İsaeva Valdanaya Qırğızstandan. Vüqar G 2000 rubl. Elşad S 200 rubl. 5051 rubl yardım aylıq, yarım aylıq üzvlük haqqı. İlina K. Azada A 400 rubl. Meral Əkbər qardaşımız 250 rubl. Test edir ki, çıxkından diginən ki, bəs nə qədər? Hakim nə qədər göndərir. Rizvan A 500 rubl. Bayram İ 1000 rubl. Bir dəqiqə. Tinkov bankdan, deməli, E ilə başlayır adı. E, deməyəcəm adı, xahiş etdiyim. E, soyadı şeydir. 10.000 rubl Tinkov bankdan. Təşəkkürlər. Deməli, Namikdən Məhərrəm bəyin adına, Məhərrəm bəyin adına 5 dəfə 500 rubl xariqə X kartından. Şahin B 150 rubl, yazını oxuyuram. Qürbət A 500 rubl, Namizəd Səfərov üçün ərizə toplaması üçün deyəsən yazmaq istəyib, düz yazmayın. Vidadi S 500 rubl və Şokolad X 200 rubl. Deməli, bu dəqiqə bizdə kartda 49.987 rubl 58 qəpik pul var. 49.000 nə qədər? Bir dəqiqə, bir dəqiqə. Özür istəyirəm. Bir dəqiqə.
Zabit şey, zabit S 500 rubl. Deməli mən düz demədim. 47487 rubl 58 qəpik. 47487. Saat 21:41-dir. Və bunu mən səs kredit şot eləyəcəm ki, gələn səfər danışanda bilim ki, hardan başlayayım. Hələlik bu qədər də olsa. Hər halda, nə bilim, bu günə 50 min rubl yığsaydıq, qalan da göndərəm. Yığılar, yığılar, təşəkkürlər. İnşallah, dostlar, Ruslaç qardaşlara mən müraciət edirəm. Mümkün qədər fəal olun. Xüsusilə Azərbaycandakılar, bir maraqla bizə bir şey olmaz. 104 min adam, dostlar, 104 mindən çox bizim Azərbaycan ailəsinin üzvü var Azərbaycanda. Onun hamısı yox, 20 mini. 20 mini hərəsi 1 manat qoysa, 20 min manat pul yığılır. Lütfən yardımlarınızı əsirgəməyin. Təşəkkürlər. Ekranda görürsünüz siz bizim bu bank kartlarını. Zəhmət olmasa, şəkilini çəkin. Dostlara, qohumlara göndərin. Başa salın, bir-birinizə izləyin. Çünki bu bizim ümumilli problemimizdir, ümumilli işimizdir. Bir millət, bir xalq, bir fərd azadlığı üçün bir maratdan keçmişsə, keçə bilmirsə, o azad ola bilməz, heç bir var. Təşəkkürlər, Rüfət bəy. Minnətdarım, sözü var mı? İtazın axırıncı da gəldi. Qurbət A, gözləyir ola bilsin. Qurbət A 100 rubl, balans oldu 100 rubl gəlmiş üstünə Qurban bəy. 47.587. Oldu, sağ olun. Var olun, çox sağ olun, təşəkkürlər.